İlahiyyə minə alhamdu lillahi və salatu və salamu alə rəsulillahi yə rəbbəlləhu qan cəhvan mazlarımızdan qalan təzbih zikrələrimizin dualarımızın sözlərində qalın özürlü sahibə xilaslı əmrlərdən var qılsa edin. Yə Rabbim oxulub getkən Qur'an kerim ayətlərin şuna qalanlardan qalıb şu Qur'an ayətlərin nurları bilən Raqiyə ilə həm qızının var o şəmiyyəm ürədiyin qızının fəniyə xəmin qızının qalan məqmin məqminə müslim müslimə qardaşlarımızın, qan qardaşlarımızın, din qardaşlarımızın Qəbirlərin yoxdan olumunu var ki, qalsa edən Xalq rəhmətin ilə onların qəbir qazaqlarına cəhəm etsən və qəbir qazaqlarına ümin qalıb qəbir rəhmətlərinə eriştirsən edən və yaqqan olmuşqan qəbirlərin ləxətlərin ruhları canları işin qiyamət ləxətli cəhəmin bahçalarından bir bahçaya qılsın edin. Kinnə Rabbin hər başımızda da soğuk soğuk səlimətli xəyət gizlətlər nasib qalsa edən bağlarımızda Rabbin xas edənləri Ruslan qızına xeyli zihirlər Xeyirli kiləşib tanışlar münasib olsun. Ya Rabbim, ilk günlərimizdə tərli əfətlərdən, dövlətdən, xəsrətlərdən öz yeminlə məmlum olan qulunusizliklərdən uzun saatlardır, imin qılsa edin. Cəmə günləri xalqi xidmətinə deyib, qılların tarafından Ya Rabbim, məşid müqizlərinə qayrı yorumlarla, biriyyən tapışılan xeyir sədəxərlərin, mübələbətkən xədiyyələrin, kursətkən iğənilərin, Məşidimizə ərəşu üçün ki, dərgən, qışır sədəxərlərin, Ya Rabbim, qabul əməllərdən qılıb, Bəyən tapışqan xəyir sədəxələrinin əcər soğukların izləri qəmər kitablarını əcərlər, soğuklar, izbirliklər, iliklər bulub yazılan tərkəblərin də nasib qalsın ilə. Allahümə xirlə cəmiyyən, rəhəmlə cəmiyyən, ələnə cəmiyyən, əminənlər cəmiyyən və sallallahu te'alə alə xəyir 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 xəyir